Salam əziz şagirdlər, hər birini salamlayıram. Mən bugün sizə 6-cı sinif fən müsabiqəsinin olimpiyadasına düşmüş ikinci tur mərhələlərinin suallarını izah edəcəm. İkinci tur mərhələsində vurğulanılıb ki, birinci sualda A və B ədədlər sadə ədədlərdir. Biz ilk öncə A və B-ni sadə ədəd deyən nə demək olduğunu bilməliyik. A və B sadə ədədsə, yəni 1-ə və özünə bölünür və ya 2-dən çox biləni yoxdur uşaqlar. İndi əgər cavab ən çox alınmalıdırsa, fərqin cavabın ən çox alınmağı üçün bizim üçün A ən kiçik olmalıdır. B isə ən böyük olmalı ki, böyükdən kiçik çıxanda cavab ən çox alınsın. A ən kiçik olmalıdır. 18-dən sonra gələn ən kiçik ədəd 19-dur. 19 necə ədəddir? Əlbəttə ki, sadə 1-ə və özünə bölünür. B isə ən çox olmağı üçün 83-dən geri qalırıq. 82 mürəkkəbdir, ən azından 2-yə bölünür. 81 mürəkkəb rəqəmlərin cəmi 3-ə və 9-a bölünür. 79 isə sadədir, 1-ə və özünə bölünür. Bu iki ədədini fərq eləyir 60 C variantı. Sual 2-də vurğulanılır ki, kubun bütün üzləri mənfi ədədlərdir. Qarşı üzlərindəki ədədlərin hasili bir-birinə bərabərdir. Qarşı mənfi 30-un qarşısı olsun x, mənfi 5-in qarşısı olsun y, mənfi 10-un qarşısı olsun z. Bunu bilək. Kubun şəkildə görünməyən 3 üzündə yazılan ədədlərin cəmi ən çox neçə ola bilər? Cəmin ən çox olmaq üçün biz bir şey bilməliyik. Mənfi ədədlərin kiçiyi böyükdür. Yəni mənfidə mənfi 20, mənfi 30-dan daha böyükdür. Qarşı ədədlərin hasili bərabərdirsə, mənfi 30-un qarşısına x düşürsə, mənfi 30 vurulsun x bərabərdir. Mənfi 5 vurulsun y bərabərdir. Mənfi 10 vurulsun z. İndi hər üçünün də ortağını tapmaq üçün, yəni ən azı ən kiçik ortağını tapmaq üçün, yəni əkobunu tapmalıyam. Əkob 35, bir də 10. Bu üçün əkob elədi 30. X-i nəyə vuranda 30 alındı? 1-ə. 1K. Niyə K yazırıq? Çünki ortaq tapandan sonra K qədər dəyişə bilirlər. Mənfi 5 nəyə vuranda 30 alınır? 6K-ya. Mənfi 10 nəyə vuranda 30 alınır? 3K-ya. Və bunlar mənfi olmağa məcburdur. Çünki deyir ki, bütün ədədlər mənfi ədədlərdir. Cəmi eləyəndə cəmini istəyir. Gördüyünüz kimi. Mənfi 10K. Mənfilərin də kiçiyi, böyük kiçik olduğu üçün bizə ən çox halını istəyirsə, K-nın elə bir qiymətini istəyir. Mənfi 10-u. Çünki mənfi 10, mənfi 20-dən də mənfi 30-dan da böyükdür. Əslində mənfi 20, mənfi 30, mənfi 40 ödəyir. Sadəcə bizə ən çox hal lazımdır. Sual 3-də vurğulanır ki, üst rəqəmli ədədlərin 82A ədədinin 9-a bölünməsinin alından qalıq. 9-a bölünmə qaydası nədir? Rəqəmlərinin cəmi 9-a bölünsün. 8-in üzərinə 2 gəldik. Nə elədi? 10. 10 üzərinə A gəldik. 10. 10-un üzərinə nə gəlim ki? 9-a bölünsün. 10-un üzərinə tutaq ki, 18 gəlim ki, 9-a bölünsün də, yəni 8 gəlim. Aha, qalıq isə, qalığın ümumi mənası isə üzərinə gəlmək deməkdir. Demək 8-in üzərinə 7 gələcəm. 835. Gəlin yoxlayaq düzümü tapmışıq. Böləndə 9-a. 9-a 9, 81 alındı. Böldü 25-ə. 2-də 9, 18-lərdir. Bəli, qalığımız 7-lərdir. Demək, A-nı təyin etdik ki, A 8 imiş. Çünki 9-a bölünmə qaydasına görə. İndi 3, A-nın yerinə 8, bir də 1. Yenidən vurğulanır ki, rəqəmlərinin cəmi 9-a bölünməlidir. 9-a bölünmə qaydasına görə. 3-ün üzərinə 8 gəldim. Nə elədi? 11. 11-in üzərinə nəyə gəlim ki, 9-a bölünsün? Əlbəttə 7 ki, 18 eləsin. Demək, B-nin 7 olduğunu tapardıq. Lakin qalıq deyirsə, qalıq üzərinə gəlmədisə, 387-nin üzərinə 2 gəldi, 389. Burada təyin olundu ki, B 9 imiş. 8 deyil, 9. Çünki qalıq da var. A isə 8 imiş. İndi 8-i yerinə qoysaq, B-nin yerinə 9, 8, 8 qoyduq. Bu zaman 9-a bölünmə qaydasına görə bir dəfə 88-in içində
9 dəfə 9 81. Alınan qalıq neçə ola bilər? 988-in içində aha bizim qalığımız 109 tapdıq. 7 9 109 tam 9-a bölməsinə alınan qalıq neçə ola bilər? B A-nı bölürük 9-a. Bir dəfə 0 yazı 88-in içində 81 alındı. Qalığımız aldı 7. Lakin 7 cavabı yoxdur. Görək harada qəsd eləmişik. 8 üzərinə 2 gəldim. 10 10 üzərinə gəlim ki. Aha 9-a bölünsün 18. 18-i də qalıq üzərinə gəlməsə 7 elədi. 835. Burada 835 alınıbsa 835 ala bilmərik demək. Niyə? Çünki deyir ki 3, 2-ni 3 elə bilmərsən. O zaman səhvimizi yeniləyək, düzəldək. Demək buradakı səhvimizi düzəldək uşaqlar. Buradakı səhvimizdə elə ən yaxşısı qollu böləklə etməkdir. Demək 8-2-A-nı böləcəm 9-a. 9 dəfə 9 nə alındı? 81. Bu 1. 1-in yanına nə yazım ki? Qalıq olsun 7. 10-luğun içində 9 bir dəfə tam düşür. Bir dəfə 9 9 yazsaq. Bura 6 yazsam. Bir dəfə 9 9 qalığım alınacaq. 7. Demək A 6 imiş uşaqlar. O zaman 3 6 B-ni bölsək 9-a. 4 dəfə 9 36 uşaqlar. B elə 2 deməkmiş qalığım 2 alınıbdır. Daha rahat gəldi. Rəqəmlərin cəmi ilə də eləsək 6-nın üzərinə 3 gəlib 9. 9-un 9 alınıbsa artıq 5 0 olmalı ki, ən azından 9 alınsın. 0-ın üzərinə gəlim 2 alınsın 2. Demək A oldu 6, B oldu 2. O zaman 266-nı böləcəyik 9-a. Rəqəmlərin cəminə baxanda elədi 8, 14. 14-ün içində 9 isə tam düşdü. 14-ün içində 9, bir dəfə tam düşdü, qalığım alındı 5. Görək yenə cavab 5-dirmi? 2 dəfə 9, 18. Qalığım qaldı 8. 86-nın içində 9 dəfə 9, 81. Qalığım oldu 5. Bəli, C variantı. Növbəti sualda bildirilir ki, uşaqlar, aşağıda bir ədədin sayda vurğularının ayrılmasının alqoritmi verilibdir. Yəni minlik, minlik, K tipi. Yox. Vurğulanır ki, M, N nə ola bilər? Alqoritm verilibdir. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğru deyil? Hansı doğru deyil? Sayda vurğularının alqoritmi verilibdir. M-in demək 2 sayda vurğu var. Alqoritm ardıcıllıq deməkdir. M-in 2 sayda vurğu var. M-nın 2 dənədirsə, gəlin baxaq da 2 dənədir M. 24 vurulsun 12-ni baxsaq. 24 2 vurulsun 3 yox 8 vurulsun 3 vurulsun 10-dur. Demək 8 eləyir. 8 eləyir. 2 onu yazıram 2 vurulsun 5. Yəni 2 üstü 4 vurulsun 3 vurulsun 5 oldu. Bu bir ədədin sayda vurğuya ayrılmasıdır. Hansı doğru deyil? Demək bunun deyir ki, vurğu ayrılması 8 eləyibdir. Digərinki K-nınki 3 vurulsun 8. 150-də tapırıq. 150-ni 8-ə bölən 5 vurulsun